Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Salam dəyərli izləyicilər, bugün hazırda biz Binəqədi rayonunun Biləcəri qəsəbəsi Xəqani 41 küçəsində vətəndaşın müraciəti ilə gəlmişik. Vətəndaş bildirir ki, demək, tikintim var idi, rayon icra hakimiyyətinin nümayəndələri bizdən müəyyən qədər pul istədilər, hətta bildirirlər ki, onların iddiasına görə 5000 pul istədilər, biz onu vermədiyimiz üçün bizim tikintimizi dağıtdılar. Biz onunla əlaqədar gəlmişik, vətəndaşın hazırda bu bir daxmadır, bu bir otaqlı yaşadığı bu mənzildə çəkiliş aparırıq. İndi biz vətəndaşla söhbət edib və dağıntı yerinə gedəcəyik inşallah. Gəlin özləri ilə söhbət edək, görək həqiqətən onların dediyi nə dərəcədə doğrudur və yaxud yanlışdır. Salam, xoş gördük. Siz bildirirsiniz ki, sizin evinizi icra hakimiyyəti tərəfindən, Binəqədi rayon icra hakimiyyəti tərəfindən tikintinizi dağıdıblar. Danışın, ətraflı danışın görək, necə dağıdıblar, bu işlər necə baş verib, haçanla olub bu işlər? Sıfıra töl idi, onun babat düzəltib, yığışmış olduqlar. Yox, bu, bura aydın məsələdir, bura baxırıq ki, bir, yəni siz neçə ailə üzvüsünüz? 6 nəfər. 6 nəfər, bir dənə babu. Burada, babu, üçün-üçə otaqda. Burada yatırsınız, burada durursunuz. Bax, pişirməyimiz də burada, yeməyimiz də burada, uşaqları orta zibanlarınızı. Qazınız da yoxdur, qarşı. Siz hara qeydiyyatındasınız? Belə, bax, bura, bu evə. Yəni, Binəqədi rayon, Biləcəri qəsəbəsi, Xəqani. Hə, bura qeydiyyatdayam, evimiz yoxdur, budur, mən gəlmişəm bura. Burada yaşayıram, böyütmüşəm. Evləndirmişəm, oturmuşam. Yəni, ağır olmayıb bu gün, yəni bu altı ağır üzvü. Ağır olub, çox ağır olub, həddən artıq ağır olub. Xəstəliyə düşmüşəm burada. Ağciyərimin bir tərəfi yoxdur. İkinci qrup əli. Əməliyyat olmuşam, ikinci qrup əliləm. Hepatit C tutmuşam. Mən özüm, bax, mən özüm. Hamısının kağızları var, əlillik qınışqamı göstərim. Xəstəyəm, hər yerə müraciət edirəm, yardım istəmirəm dövlətdən. Köməkliyi istəmirəm, icazə istəyirəm. Bir dənə otaq, iki dənə otaq tiksin, gedək oturaq. O yeri də veriblər, ustadır, plastik pəncərələr düzəldir, əlindən gəlir, düzəldib, aparıb bir şəxsin evinə qoyub, onun evinin qabağında yeri var, dedi, yerimi alam da bunu da almışam, Tural. Bala, mən sənin bu evi gördüm, mən daha bunu verirəm sənə, dikə bilərsən, dedi, baxaram, dəm, ver. Yoldaşı da o üçün işləyib evində, ev işləyib, kömək edib. Doğuna bilmirik də hər yerə əl atdırıq. Amma dövlətdən yardım istəmirik. Utanırıq, eləyirik. Zatən işləsək də vermirlər. Hələ bir icazəni vermirlər bizə. Gedmişik, verib, başlamışıq, gedmişik, dedilər ki, bizə icazə al, getdik. Binəqədi rayon icra hakimiyyətinin qəbulunda olduq, oğlumla mən. Ağrıyırdı, gedib qal yerdə iş olmadı bir ara, daş atanda beli tutdu, ağrıdı, daş atanda beli nə hala qaldı. Dedi, sənə malicəyə göndərəm, oraya belə ələ saldı. Uşaqları səhət qoşunlarına qoyaram. Uşaqları səhət qoşunlarına qoyaram, nə inəyərəm, nə ayıram, gördürəm. Kim dedi bunları? İcra hakimiyyətliyim, baxçısı, başqözü. Elxan Allah verdi, qəbulunda oldu. İkinci dəfə getdik ki, bəs nə oldu? Bizə icazə verdi, dedi, torpaq olsa, sizə kimsə bir para yer versə, bizdə torpaq yoxdur. Gedin tikin. Hələ bunu dedi, bu da işləyəndə dirəmi o kişiyə də kim verib onu. Mənə belə bir söz deyib. Yer tapa bilmirəm, mənə bir damcı 3 metr, 4 metr yer olsa, mənə belə deyib. Bu dedi, Tural, oğlum, bala, bu yer var evimin qabağında, verirəm sənə. Bir şey hələ deyib, getdik. Biz də başladıq, elədik. Bana mənə məsciddən sement gəldi. Məsciddən sement gəldi. O, burada həci var, kubik altı öktü mənə üçün. Qum aldılar, gətirdilər mənə üçün. Burada elman var, qonşu. Dostum usta var, kömək edib, uzun işlədi mənə üçün. Demə ola ki, pulsuz işlədi mənə üçün. Məyə başladıq, burada bələdiyyədə oturur, icranın deyir, işçisidir, sahil mənim. Gəldi ki, tikmə. Olmaz, icazın yoxdur. Biz də dedik ki, bizə Elxan müəllim icazə verib də deyib, yer verən olsa getdik. Yox, ged ora. Getdik, indi dedi ki, yox, o sənədi yoxdur, qanunsuzdur. Dedik, axı, sən dedin bizə. Deyir, mən bir sözü də dedim sizə.
kağızını gətir. Amma bizə kömək elə də, kağız da sizin əlinizdə, siz verməlisiniz. Mən kağızı hardan gətirim? Dedi, gedin gözləyin. Nəyi gözləyim? Gedin də, gedin gözləyin. 5000-i mən şəxsən deyib, 5000-i deyir, hələ bilsin, 5000-i bax, nə qədər var, belə göstərdik. 5000-i görsən, nə qədər yerim? Bundan hamısını alır. Kimdir onun sizin? Sahil. Sahil kimdir? İcran işçisi. İcran işçisidir. Axırıca bir gəlib deyib ki, tükmüyüm, qardaşımın qəbri üçün, balamın cansını gəlib sökdəcəm. Sənə də gəlib sökdülər. Bizə xəbəriniz olmadı. İş gedməyə sökdülər, dayandırılan iş gəlib sökdülər. Sonradan getdik bir də yanına ki, axı bizə icazə edir. Şərtləri asadlaşdıraruq, kağız verərik, nə var? Get gözlə də bir rəşkə görək eləyəm. Bir də getdik, yenə dedik, siz öyə dağda gəlirsək, tez-tez gələndə yaxşı olur. Niyə bunadır yığıb gətirirsiniz? Niyə bu uşaqları yığıb? Uşaqlar gedmişəm, mən də cavan gəlin gedmişəm, məni vaxşıyım içəri buraxmırlar. Deyir, yox, olmaz, yaxşı başa düşdüm, qeydiyyatı yaxşı, onların var, mənim yoxdur da, yəni. Uşaqları buraxmırlar içəri. Nə neyim aparım mən bunları hara qoyum? Diddoma qoyun. Mənə deyir uşaqları qoy diddoma. Deyir ver, deyir aparaq qoy. Mən elə sığınacaq bir baxa bilmirəm uşağa. Dedi ver aparaq. Şimdi icra kimi. Bəli, icra baxçısı kimi apar qoy diddoma. Uşaqları necə qaldıracaq? Dolandıra bilmirsən. Sağ baxacaq. Ver uşaqları yerləşdirək hələ. Bilmən mənə getməmişəm. Mən elə sağ nədir? Yaxdılı məktəb deyirlər, nə cəmiyyət deyirlər. Yox, detdom dərinə internet. İnternet məktəbini aparaq yerləşdirək, hələlik. Nəyi pislikidir? Vəziyyətimiz nəyi pislikidir? Handa bir adamlar deyir, ora uşaq qoyur. Bu asan yolu mənə icazə verir, tikim uşağımı da özüm saxlayım. Mən niyə uşağımı atım? Atmaq deyil ki, atmaq deyil ki, uşaq bizsiz qala bilər, uşaq da bizsiz qala bilir. Mən istəmirəm ki, ondan. Bax, belə bir söhbətdə. Mən ondan nə istəyirəm? Mən deyirəm ki, mən zəhmətində dolanıram da, mənə icazə verir ki, mən gəlib o dayə edirəm ki, dayə, siz bunu vermişsiniz, o deyir, sənədi yoxdur. Ay qızım, bəy, mənim evimin sənədi var, bu məhəllədə heç kimin sənədi yoxdur. Heç kim, o da villalar var, nə gedəndə görəcəksiniz. O villaların üstünə yazılıb telefon nömrəsi. Gör necə onlar vəhşi kimi erməni qınıyırlar, erməni gəlir. Onu sökülməyin görəndən. Yox, o tikintili ümumiyyətcə yəni məhkəmə qərarı var idi. Yalnız nə kağızı var, bir şey göstərmir. Bayramın gəlin mən çağırmalıdır ki, sən tikinti aparsan, bu da mənim qərarım, bu mənim orderim, sökürəm, icazam var, sökürəm. Mən orada olmamışam, qeyri iş günü. Xəbər iş gedməyə gedməyə. İş gedməsən, niyə söksün? Saxlamsan. Demə, at yazmışam sənə. Niyə söksün? Mən saxladım. Bir gəl xəbərdarlıq vermişdim. Yaxşı, vermişdi xəbəri. Halbuki, yəni o tikintinin ərsəyə gəlməsində qonum qonşular, yaxşı, cəmaat bir-birinə kömək eləyir. Dövlət bizi saymır. Dövlət məmurlar bizi. Neçə yerə gedin? Belə başqan eləyir. Yola verin. Mirəm, öz məktəbi var. İndi başa düşdük ki, siz başçının yanında olmuşsunuz, başçı belə deyib, sonra deyirsiniz belə deyib. Əsasən bu tikintinin burada sökülməsində iştirak eləyən o dediyiniz şəxs. Sahil. Sahil. O da olan işçidir. Olar əmri verir. Çökəndən sonra deyir, mən sökməmişəm. Biz ona zəng eləmişik. Nə qədər deyir, mənə xəbərim yoxdur. Siz bura gəlin, gəlin, bax gör siz nə eləmişsiniz. Uşaqlarım ağlayır, özüm ağlayıram, soyuq hava. Şok olmuşlar, gedib gördən olub. Mən səhər deyirəm, gələ kubikli kubik köçər görəm. Bəli, şikatursuz, dedim kubik içində gələm. Mən buradan önce bir izin. Yani bu ətrafı gör, nə gündə yaşayır. Ki, mən oranı sökməmişəm, deyir. Get kime deyirsin, deyirdi dərdibi, deyir. Bizə belə deyirlər, get kime deyirsən, deyir. Deyirəm, yani, kimis yo, bizə nə kömək eləyə kim deyir olmasın, icra hakimə. Baxmır. Tural deyir ki, olan, bəs mənə nə kömək eləyə bilərsən, mən pis vəziyyətdəyəm, saxlaya bilmirəm uşaqlar. Sənə, bir də telefonumu verə bilərəm sənə. Allah anlasın. Bəlkə də bilirəm, o nə deməkdir. Dedim mi, ver, vermə. Mənim neyim var, dedim. İcra başçı, dedim mi? Sənə telefon 500 manat, 500 manat, qardaş. Dedim, bu telefonumu verə bilərəm sənə. 100 manat, 200 manat, bu verir, ver, onu da verir. Verir, nə dedim, verir. Belə çıxır ki, yəni ələ salır. Ələ salır, bak, bizi bilmirəm, nə demək istədi. Dedim, o nə demək, dir, mənim neyim var burada, bu var da, verim sənə. Kasıbı öldürürlər. Deyirəm, bəs demişdiniz ki, mənə səni müalicəyə göndərəcəm, üz istəyirəm, yoldaşı işə qoyacam, uşaqlara sərhət başına yazacam. Universitet tutarı, bir dua sinif müəlliməsidir. Mən də hansı qapıya gedirəm? Yaxşı, mən deyirəm ki, gəl balam, gəl. Hə. Gəl, uyanın, gəl, uyanın. Bunlar dedik, bəs qədim ki, bəs nə oldu, ay müəllim, bəs demişdiniz ağa. Mənə baxdıq, bütün icra hükməti sənə problemləri həll eləməlidir. Biz eləməyibik, elə deyir, həll eləməliyəm. Yəni, bugünkü gündə siz ikinci qrup hələsiniz. Bəli. İşləyən yerin var yoxsa? Havazda yox. İşləyən yeriniz yoxdur. Mən işləmirəm.
Hanım, sizdə üç dənə var. Üç dənə də az yaşlı övladınız var. Övladlar, bu övladlar da sizindir, də? Bəli, biri də məktəbdir. İkisi oğlan, biri qızdır, yenə biri məktəbdir. Ümumi sosial yardım alırsınız, yoxsa? Bəli, alıram. Yasaq olsun dövlət. Bax, yaxşı insanlar var, gəlib baxıblar şəraitə, onu biz üçün düzəldən onlara. Allah köməyin. Kömək olsun İlham Əliyev. Amma bizim sözümüzü çatdırmır mı prezidentə? Prezident bilmir. Prezident gözaltı izlətdir. Ölkə başçısı göstərişlər verir, rayon rəhbəri deyirlər. Bilirsiniz ki, bizə siz nə deyirlər? Nə deyirlər? Şəxsən bizə siz nə deyirlər? Bizə deyirlər ki, bizə prezident belə əmir verib ki, şəhər salma saxlanılsın. Tikillər sökülsün. Qanunsuzdur. Sökün. Bizə deyir prezident deyib sökün. Amma tikintilər gedir, çəkmiş hamısı məndə var. Göstərir, biz olaraq. Bir dənə mənə dayandırma əmr verib prezident. Hazırda burada bir nəqədə ben həm hazırda gedir, bir nəqədə gedir. Çəkmişəm, bunu dünən çəkmişəm. Bu aradır, bu aradır, bu aradır. Yox, yəni biz geçsək, bizə göstərə bilərsinizmi ki, bu dəqiqə yarımçıq tikinti? Bəli, hal-hazırda bu dönkələrdə gedək, hamısını göstərəm. Neftin ərazisində tikinti gedir. Bax, həmən video çəkdim məndə. Onlar diyandırılmır, sizin imkansız ailə diyandırılır. Onların sözünə bəla çəkir. Diyandı, ona baxmayaraq söktü. Onlara məhəl qoymadılar, sizin vəziyyətinizi nəzərə almadılar. Heç gəlib baxmır da. Deyirəm, yalvarıram, bir gedək, bax, gör nə vəziyyətdə yamalıyam. Mən niyə baxmayacaq? İcra başçısı. İcra başçısı. İcra başçısı. Adam göndər. Deyir, mən laf getdim, gördüm. Ne yapacağım? Ailemizin gəlir, o bizim yeyildi. Mən neyini, məsəl şərait yaratmalıyam. Siz bu söküntüdən sonra onun yanında olmuşsunuz ki, vəziyyət belədir. Yox, yox, getmədik daha sonra. Bayram oldu. Oraya mən 5 dəfə getmişəm. 6-sı da bayram tutardı. 7-si, 2-si günü daha gəlmədik. Bizim burada danışırsınız. Bizi gördük, söküblər. Söküntüdən sonra biz də daha oraya getmədik. Niyə gedək ki, onsa bizim işimizə baxmırlar. Elə saldı da. Aidiyyatı dövlət orqanlarına müraciət edək, bəlkə bizim işimizə bir baxan olsun. Hamı şəraiti yox. Mən özüm anamı 2 dəfə intihardan ya indirmişəm. Yəni, o şey gününü görəndən sonra üçün məlum edəmək. Axıda dünən özüm getdim. Elə biz evlə halallaşdım, getdim hamdan halallaşdım. Haqqızı mənə halal edin, əgər əndə nəsə varsa. Getdim, özüm 100 kezən gəlmək, mən qədərim prezidentin qamalarını yandırmaq özümə. Niyə icra hakimiyyətinə görə? Bu olsa söz verib özünə deyir. Mən o söz vermişəm, düzdür. Mən uşaqlarımın üzünə deyir, baxa bilmirəm. Özgün uşağım qaşlarımı ala bilmirəm ona. Demirəm, mənə köməyi versinlər. Burada şərait yoxdur, buz kimidir. Qazı yox bunun. İşıq, bir dənə işıqla mən buranı qızıb söhbət edə bilmərəm. Aydın məsələdir ki, yəni, dəyərli izləyicilər, diqqət edirsinizmi ki, yəni torpaq heç icra hakimiyyəti tərəfindən ayrılmayıb. Bir, hansısa bir yaxşı, bir xeyirxah bir insan tərəfindən evinin qarşısını verir ki, yəni tik burada yaşaya bilirsiniz, yaşa. Bu, evinin də şəraitini bildiyinə görə o qonşu bunu nəzərə alır. Amma bugün görünən mənzərə odur ki, vətəndaşlar, bu cür acınacaqlı durumda olan vətəndaşlar min bir əziyyətlə dikdirdiyi daşları söktürüb icra hakimiyyətinin nümayəndələri. İndi deyirsiniz ki, amma icra... Taxtalar da qırıldı, töküldü. Hətta bələdiyyə sədri gəlir. Amma bugün görün... icra deyirsiniz, icra hakimiyyəti boynunu almır ki, yox, yox, biz tərəfindən dağılır. Biz tərəfindən eləmir. Bələdiyyə sədri sonra bizə dedilər ki, o sahil cibindən pul verib, traktör tutub, gətdi, söktürdü. Hə, adətində sahil də siz dediyinizə görə icranın nümayəndəsi. Hə, orada işləyirlər, bələdiyyət oturur. Deyirəm, bax, fələnkəs deyir ki, bəs mənə üçün prezident deyib ki, get İmini Turalın evini sök, deyirəm ona. Deyir ki, döz anlanış, fələnkəsində nə işin var sənə? Yüksək gərginliyin altında evlər var, onlara icazə var, sənədsiz deyə onlarda. Onlara icazə var, mənə icazə yoxdur, mən yüksək gərginliyin altında deyirəm. Qardaş, tikdilər, qaldırdılar yuxarı, biz qaldıq. Aydın da, aydın da. Bir dəqiqə də yalnızsa bir yer satılıb. O da tikəcək. 4 gündən sonra da tikinti başlayacaq. İndi bizim kanal vasitəsilə müraciət edin. Kimə müraciət edin? Prezidentə müraciət etmək istəyirəm. Bax, sizin səsinizi buyurun. Mən prezidentə müraciət etmək istəyirəm. Cənab prezident, bax, mən qalmışam çox çətin vəziyyətdə. Gələcəyə, bax, biri oğlumun biri burada, biri də məktəbdə. İki əsgər böyüdürəm. Bu iki əsgər böyüyəcək. Necə böyüdüm? Kömək eləyib böyüdüm. Sonra mən sağlam əsgərə yola salım bunları. O travmanı görən uşaq evi gözünün qabağında söküldü, deyir, evimizi söktülər.
Necə bir gələcəkli vətənpərvər olsun? Mən bu sualıma cavab istəyirəm. Heç yox, o vətənpərvər olmayacaq. Ola bilməz. O deyir ki, mənə uşaq sual verir, ondan böyük qardaşı, nənə. Bəs prezident deyir ki, uşaqlar yaxşı yaşamalıdır. Bəs niyə qoymur biz evimizi tikək? Biz pis uşağıq, atam pis adamdır, niyə sökürlər evimizi? Bəs prezident deyir ki, uşaqlar yaxşı yaşamalıdır, yaxşı şəraitdə olmalıdır. Hanı, bəs bizi niyə qoymurlar, biz niyə qoymurlar? Dalbadal məhsul, mən ona cavab verə bilmirəm. Mən Mehriban Əliyevaya. Cənab prezidentə üzümü tutub deyirəm. Bizi nəzərə alsın, bizi də görsün. Bizi də görsün, bizim kimə nədir, bir özündən danış. Deyirəm, orada tikirlər, biz niyə tikməyək? Deyirsən, özündən danış, ona nə işin var? Onun işin olmasın. O haqqın verib, ondan danışma. O deyir, haqqın verib. Get soruşda necə tikib? Hə. Mən sahibisi, get soruşda necə tikib? Kimə sizdən deyirəm, mənə get soruşda necə tikib? Mənim qədər pulumu yoxdur aparım. Aydındır, aydındır. Sizin probleminiz nə indi burada məlum oldu. Amma indi biz mümkün qədər gedək həmin əraziyə bir baxış keçirək ki, yəni onları da ictimaiyyətə çatdıraq ki, hazırda orada durum necədir. Dəyərli izləyicilər, yəni bu ailənin problemi ilə tanış olduq. İndi sözü gedən əraziyə biz baxış keçirək, onu da sizin diqqətinizə çatdıracaq inşallah. Bir daha xoş gördük dəyərli izləyicilər. Biz biraz öncə vətəndaşın evində çəkiliş etdik, evinin şəraiti ilə sizi tanış etdik. Sözü gedən ərazi isə o durduğumuz ərazidir, Binəqədi rayon, Biləcər qəsəbəsi, Fəqani 40. Bura bir Cabirin küçəsidir, oraya Fəqani 40. Hə, bir Cabirdir. Demək, bu burada vətəndaş bu cürlə tikinti etdiyi zaman gəlib dağıdıblar. İcra hakimiyyəti tərəfindən, deyirsiniz də, icra işçiləri tərəfindən dağıdılıb, amma gördüyünüz kimi tikinti yetərli qədər qaldırılıb, tikilib, hazır olub. Bunu, yəni, burada qonşuların gözünün qarşısında olub da bu dağıntılar. Səhər saat 8-9-a işləmiş olub, ümumiyyətin yatan vaxtı olub. Öz ayın 3-ü bayram, qeyri 3 günü gəlib sökürlər. Axınca bizi xəbərdarlayıb dayanın gəlib sökürlər. Bizə dün yaxşı, iş gedməyə, qeyri 3 günü gəlib sökürlər, tökürlər hamısını yerə. Heç sənət göstərilməmiş mənə ki, bir sənət göstərsin ki, əmrimiz var, bizə kim filan kəs göndərdi, heç kim bilmədən. Gəlib sökürlər, tökürlər hamısını yerə. Mən də burada yenə qeyd elədiyim kimi, qonşular köməkli edib hamısı, badaşma, qumma, sinir. O qonşular deyə bilərmi ki, doğrudan da həqiqətən yəni burada sən hansı vəziyyətdə, hansı şəraitdə ki, yəni bunu ərsəyə gətirmişsən, bu nə çətinliklə də bu qonşularınızdan soruşdaq deyərmi ki? Vətəndaşın kimtini ərsəyə gətirməsini hansı şəraitlə, hansı əziyyətlərlə gətirdiyini siz deyə bilərsinizmi ki, yəni bu insanın vəziyyəti yaxşıdır, yoxsa çətindir? Bəlkə ki, yox, onun mənə yaşayış tərzini bilirəm, ailə tərkibini bilirəm, evlərlərindən hansı soyuq havada, hansı geyimdə bura gəlmələri mən görürəm. Yəni, kimsə, siz burada yaşayırsınız da, mən bilirəm. Bəli, düz qonşu, siz görmüşsünüz da, yəni bunu gəlib dağıdan da necə dağıtdılar? Texnika ilə dağıtdılar. Bəli, kon adlı texnika ilə gəlirlər, dağıtdılar. Mən də çıxıb dedim, niyə sökürsünüz insanın evini, bir insan bir özünə yuva yaradır, bir şərait yaradır, niyə göstərir insanı? Yəni bilirsiniz də, yəni ki, bu insan həqiqətən də acınacaqlı durumdadır. Bəli. Amma siz bir vətəndaş kimi, bir vətəndaş mövqeyi olaraq bunun bu cürlə dağıdılması necə qəbul edirsiniz? Təşəkkür. İnsan əgər özünə yuva tikirsə, əksinə Ali Baş Komandanımız həmişə tövsiyə edir ki, xalqla təmasda olsun, rayon icra rəhbərləri, məmurlar xalqa kömək etsinlər, belə bir təbəqələrə gəncdir. İki oğul böyüdür. Sabah bunun oğlu əsə gedəcək. O şərəfi görəndən sonra vətənə hansı məhəbbət olacaq onun? Təbii ki, bizi ailədə çəkiliş edən zaman gördüyü uşaqlar istirab içindədirlər, əziyyət içində. Amma bugün istədik ki, biz həmin ərazinin özü ilə tanış olaq. Bir də qonşuların münasibətini görək ki, həqiqətən vətəndaş haqlı olaraq deyir ki, mənim şəraitim pisdir, mənə qonşular kömək edib deyir, mənə yeri də deyir, hətta qonşular sağ olsunlar, etiraz edəmədilər. Suyun veririk, qazın veririk, işığın veririk ki, məsələn üçün gəlin, tükür, yaradın insandır da, bu nətə olmalıdır, bizim izədə dəstək olmalıdır da. Dəyərli izləyicilər, fikir verirsiniz ki, yəni qonşulardır, burada bildirirlər ki, biz vətəndaşın
acınacaqlı durumda olduğunu nəzərə aldıq. Heç bir etiraz etmədik. Suyundan və yaxud yerinin tikilməsinə, yerinin müəyyən olunmasına heç bir etiraz etmədik ki, yetər ki, vətəndaş az yaşlı uşaqların atasıdır, ailə durumu çətindir, yetər ki, özünə yuva düzəltsin, bir normal şəraitdə yaşasın. Amma təəssüflər olsun ki, Binəqədi rayon icra başçısının nümayəndələri tərəfindən bu işin başa gəlməsinə maniçilik yaranıb, qanunsuz olaraq konla dağıdılıb. Əslində biz bilirik ki, yəni hər hansı bir tikinti olsa da, qanunsuz tikinti olsa da məhkəmə qərarı ilə sökülməlidir. Amma gördüyünüz kimi vətəndaşlar da bildirir ki, qeyri iş günü olduğu vaxtı burada söküntü aparıblar. Onu da bildirdiyinə görə adı kim olub? İcra nümayəndəsi? Sahil deyib olaraq. Bunda sökülənlər başqalardır, amma onlara sahil. Çünki sahildən başqa bura heç kim gəlməyir. Yəni bu əraziyə də baxan icra hakimiyyətində deyir məsul işçidir. Yəni bildirdiyinə görə ki, yəni icra hakimiyyətinin nümayəndəsidir. Onun da adı sahildir. Onun təşəbbüsü ilə bu iş həyata keçirilib. Məlumdur ki, yəni icra başçısının, vətəndaş bildirir, icra başçısının bu işlərdən məlumatı var. Təbii ki, ölkə prezidenti tapşırır ki, cənab İlham Əliyev tapşırır ki, icra başçılarına ki, vətəndaşları dinləyin, xidmət edin onlara, onların vəziyyətlərini nəzərə alın. Amma biz əfsuslar olsun ki, bugün vətəndaşın bu durumuna baxırıq ki, rayon icra hakimiyyəti bunların vəziyyətini nəzərə almaq əvəzinə, əksinə bunları iki qat əziyyətə salıb. İndi sonunç olaraq biz güman edirik ki, düşünürük ki, yəni bu işi gündəmə gəldikdən sonra icra hakimiyyəti bura diqqət edər. Bu tikintiyə deyilən ziyan nədirsə, hansı kimlər tərəfindən olunubsa müəyyən köməkliklər göstərirlər və təşəbbüs göstərirlər ki, bu tikinti yenidən ərsəyə gəlsin. Əlavə edəcək bir sözüm var mı? Əlavə bir dənə biləm ki, ölkəmizdə heyvanlar üçün sığınacaq var. Xahiş edəm, mənə kömək edəsinlər, özüm üçün sığınacaq, balalarım üçün, gələcəyin əsgərlər üçün, gələcəyin bir anasının sığınacağı üçün. 2 dənə otaqdır, birinə eksomuz, üstün vurun, bax, elə halda, kubikli olan halda, şikatur da vurmağa imkan yoxdur olsaydı. Elə birinə girim, imkan versinlər, onsuzda yoxdur mənim onsuzda, yıxılana baltalamayalım da bölgədə. Aydın da, səsini onsuz da hər kəs işitdi, eyni zamanda da mən düşünürəm ki, rayon icra hakimiyyətində bu qadra baxacaq ki, doğrudan da bu ailəyə kömək lazımdır. Əhalidə, insanlarda mərhəmət hissi olub bu insana köməklik edirsə, təbii ki, icra başçısında da bu mərhəmət. Birincisi, qanun bunu tələb edir ki, yəni vətəndaşlara xidmət göstərməlidir. Amma bir insanlıq borcumuz var ki, hər birimiz bir-birimizə dəstək olmalıyıq. Təşəkkür edirik.